Meyxanaçı Balaəlinin sosial mediada yayılan görüntüləri müzakirələrə səbəb olub. Görüntülərdə onun məclislərdən birinə can güdənlə gəlməsi əks olunub. Görüntülər sosial media istifadəçilərini fikir ayrılığına görə iki hissəyə bölüb. Bəziləri bunu normal hal kimi qəbul etsə də, bəziləri isə müğənnilərin can güdənə ehtiyacı olmadığını bildirib. Xatırladaq ki, bir neçə gün öncə xalq artisti Mini Yusifin də can güdənlə görüntülənməsi izləyicilərdə təəccüb doğurmuşdu.